dünənləri Ağdam rayon icra hakimiyyətinin əməkdaşı tərəfindən sizə zorakılıq olub. Ümumiyyətcə nə baş verirdi? Nə oldu? Niyə belə jurnalistə qarşı, niyə belə qərəzli hərəkət olundu? Dünənlərim mən Ağdama səfərə getmişdim, Ağdama gəzməyə getmişdim. Orada bir məsələ ilə bağlı getmişdik biz. İcra hakimiyyətinin yaxınlığında dayanmışdım. Dayanan vaxtı orada bir çox şikayətçilər vardı. Gəlmişdilər, yığışmışdılar orada kənd cəmaatı. Demək, Şurabad kəndinin əhalisi, Təzəkənd sakinləri, Ağdamın Təzəkənd kəndinin sakinləri idi. Torpaqla bağlı problemləri var idi. O da elə həmən mənə təzyiq göstərən Talih Tanrıverdiyevin hüquq şöbəsinin işçisidir. Onun əməlləri idi. Oralarla söhbət edirdim sadəcə olaraq, dayanmışdıq. Telefonu baxırdım belə əlimdə. Bir də gördüm oradan bir pəzəvəngin biri, yekəpər biri, o Talih adlı, Talih Tanrıverdiyev adlı bir şəxs. İnsanların arasında, o da oradaydı. İnsanların arasında çıxıb mənə hücum çəkdi üstümə, yapışdı yaxamdan, telefonumu aldı əlimdən və deyirəm, qardaş, mən jurnalistəyəm, mətbuatçısıyam, xəbər alas saytın rəhbəriyəm. Yəni, nə məsələdir bu, niyə buraxmışsan məni? O üçün, orada polislərə göstəriş verdi, qışqıra-qışqıra orada mühafizədə dayanan, icra hakimiyyətində mühafizədə dayanan polislərə, sergantlara ki, tez bura postpatrul çağırın, kullanmayın. Onlar da mənim haqlı olduğumu görürlər, çünki mən orada heç bir çəkiliş eləmirdim, sadəcə dayanıb söhbət edirdim. Çünki bizim cənab pasi ilə bir görüşüm vardı, onu gözləyirdim. Cənab pasi də içəridə ola-ola mənə dəfələrlə anlatdılar ki, yoxdur burada. Mən də çöldə dayanıb gözləyirdim ki, axır gələcək nə baxsa. Orada elə oldu ki, gəldi, yapışdı yaxamdan, mənə darta-darta ki, sən aparım, mənə tutduracam səni, ay, səni öldürəcəm, səni bu dəqiqə öldürəcəm, səni burada mənim kəsəcəm, asacam, deyirəm, ay, qardaş, biz qonağıq burada, ən azından azərbaycanlıyıq, millətik, bizim bir dənə düşmənimiz var, o da erməni, sən niyə mənə qarşı eləyirsən? Vallahi, dedim, sən müharibə olsa, qaçıb gizlənəsən. Yəni, boyu buna baxma. Ya ona baxmayaraq, məni sürüyə-sürüyə də darta-darta təzyiqlər eləyə apardı məni. İcra hakimiyyətinin binası. Cəmaat da o Təzəkənd kəndinin torpaq problemləri olan ki, insanlar da var. Onlar da adlarını da çəkə bilər, ən lazım olsa. Həmidi kişi var idi orada, Aqsaqqal adamdır. Sonra bir çox insanlar var idi da orada, yəni Aqsaqqallar, əsas da Aqsaqqallar təşkil edirdi. Onlar arxamca gəldilər icra hakimiyyətinə qışqıra-qışqıra ki, bu jurnalisti buraxmayacağım, biz gələcəyik, biz hara gedəcəyik, lazım olsa hara. Mən sakitləşdirdim onlar ki, siz çıxın çölə, mən bunlarla fərdi söhbət eləyim də. Elə bil ki, bu əsrizat tutublar bunlar, gətiriblər, özün görsədir bu qışqıra. Mən hələ tariximdə, 12 illik fəaliyyətimdə, jurnalist fəaliyyətimdə belə bir qışqıra-qışqıra hərəkət eləyən bir məmur görməmişəm. Mənə oradan bildirdilər ki, onun atası da hansı kəndin icra nümayəndəsidir. Və Raquf müəllimi, Raquf Məmmədovun yaxın dostları da hər ikisi. Çünki bu, bilirsiniz də, Tellor Fətişoğlu bu yaxında həbs olundu. Sayt rəhbəri idi o da, oradan Ağdamdan həbs olundu. Bakıda həbs olundu Ağdam polislərinin, Nərmanov polisləri onu həbs eləmişdilər bircə. Ona məhkəməsi gedir hal-hazırda, bilirsiniz də, Raquf Məmmədov da o məhkəməyə çağırılıb. Orada mənə bildirdilər ki, bu Anar Tanrıverdiyev, üzr istəyirəm, Talib Tanrıverdiyev də həmən bu Tellorla ondan sonra Raquf Məmmədovla əlbir olduğuna görə Talih, üzr istəyirəm, Raquf müəllim onu yanında bir qoçu kimi saxlayır. O üçün mənə gətirdilər orada icra başçısı Mavinin yanına, birinci Mavinin yanına. Mən orada Allah verən müəllim var, başçının birinci Mavini qəbul elədi. Və qəbul edərkən soruşdu ki, bu nə məsələdir, nədir bala? O üçün dedi, mən sizi tanıyıram, eşitmişəm, saytınızı izləyirəm, xəbər alaq saytını izləyirəm. Nə məsələdir, nə olub? Buna nə olub belə hərəkət eləyir? Öz də mətəl qalmışdı o. Bəs dayanmış o, o mənə bildirdi ki, bu adam Anar Tanrıverdiyev, Talih Tanrıverdiyev haqqında ciddi tədbirlər görəcəyik, amma mən eşidirəm ki, hələ bir tədbir görməyiblər. Mənə elə gəlir ki, onun Talih Tanrıverdiyevin başçının müştərək işi olduğundan heç bir tədbir görülmür. Və mən oradan elə oldu ki, əhalim pisləşdi, mənə dərman zadı verdilər onlar, yəni belə bir təzyiqdən sonra. Dərman zad verdi, şəxsən Allah verən müəllim. Mən çıxdım çölə, gəldim. Yenə də o təzyiqlərə başladı bizə qarşı və mən... Bismillah, hər hansısa təzyiq, belə deyək, xəsarət filan yetirildi mi? Boğazımda, boğazıma yetirmişdi xəsarət, sıxıntı vardı boğazımda. Qutqamı, paltomu yəni sökülüb, cırılıb, yəni bədənimdə müəyyən işarələr var idi. Yəni vəhşicəsinə, elə demək olar ki, vəhşicəsinə bir hərəkət eləyirdi, tərbiyəsizcəsinə. Heç bir məmura yaraşan bir hərəkət deyil idi. Boyuna buxuna. Məsələ ilə bağlı hansısa yerli məsələ ilə bağlı icra hakim inşallah güc hüquq mühafizə. Bəli, bəli, məsələ ilə bağlı müraciət olunub. Cənab prezidentimizə müraciət eləmişəm. Respublika prokurorluğuna cənab Zakir Qaralova müraciət eləmişəm.
Mehriban xanıma müraciət etmişəm, birinci vitse prezident və inşallah yaqın ki Allahın köməkli ilə bu məsələ ən azından jurnalistə olan bu təzyiq, Azərbaycan vətəndaşına olan, Azərbaycan gəncinə olan bu təzyiq, təzyiqin mənim şəxsən öz haqqım yerdə qalmayacaq. Bu yaxında müəyyən o insan müəyyən bir cavabın cəzasını alacaq. Sizə çox sağ olun, minnətdaram sizə ki, yəni jurnalistim bu hadisə ilə bağlı, mənim başıma gələn hadisə ilə bağlı siz bu canə yanaşmadınız, bu canə qalmadınız, gəldiniz məndən müsahibə etdiniz, var olun, Allah köməyiniz olsun, rəhbərliyinizə şəxsən dərin minnətdarlığımı bildirirəm. Çox sağ olun.